Adətən gənclər yeni mövsümdən imiclərini dəyişməyə, özləri üçün yeni tərz yaratmağa çalışırlar. Və elə düşünürlər ki, bu dəyişiklik onlarda sərbəstlik, rahatlıq yaradacaq. Sən demə, bu belə deyilmiş. Psixoloqların fikrincə, geyim tərzini tez-tez dəyişməsi gənclərdə sosial problemlər yarada bilər. Bunun qarşısını almaq üçün isə valideynlər uşaqlara hələ kiçik yaşlarından müxtəlif tərzdə geyimlər geyindirməlidirlər. Bəzən insanlar fəsillə əlaqədar, hər hansı bir tədbirlə əlaqədar, hər hansı bir dəyişikliklə əlaqədar geyimlərini də dəyişməyə məcbur olurlar ki, bu onların psixikasında da öz izini buraxır. Ona görə ki, insanlar daim mütəmadi olaraq eyni geyim tərzinə uyğunlaşdığı halda dəyişik geyim tərzində bəzən narahat ola bilərlər. Məsələn, özlərini daha kompleksli hiss edə bilərlər, daha çox gərginlik keçirdə bilərlər ki, bunlar da onların iş həyatına və günlük rejiminə çox ciddi təsir eləyə bilər. Yeniyetməlikdə və gənçliyin ilk illərində aktiv rənglər olur, aktiv formalar olur. Yəni, çox diqqət mərkəzində olan geyimlər olur. Bu da o insanların özünə təsdiq olan meylindən xəbər verir. İdman üslubunda geyinən bir xanımın tərzini dəyişməsi isə onun yerişinə və davranışına təsir edə bilər. Bugünkü gün qeyri-ciddi bir geyim geyinib gələn xanım və yaxud da ki, sport adından digər 3-4 stili qarışdırıb geyinib gələn xanım təbii ki, sosial mühitdə tənqidlə qarşılanır. Və tənqidlə qarşılanırsa, onun özünə güvəni düşür aşağı. Və özünə güvəni düşürsə aşağı nə baş verir? Xanım özünü təsdiq eləməyə çətinlik çəkir bu səfər. Və artıq təkrar yeni geyim tərzi geyinməkdən imtina eləməyə başlayır. O düşünür ki, mən ancaq bunda rahatam, mən bunu dəyişə bilmərəm. Və bu da onun psixikasında hansı izləri buraxır ki, yəni o insan monotonluğa meyil göstərir. Gənc xanımlar vizajlarında da tez-tez dəyişiklik etməyi, yeni görkəmləri ilə fərqlənməyi sevirlər. Onlardan fərqli olaraq orta yaş xanımlar daha sadə geyim tərzinə və makyaja üstünlük verirlər. Gənclər də ən çox nəyə xoşdur? Açıqı desən, biraz çox makyaja nəsə müraciət eləməyi sevir gənclər. O da ki, yenə də cavan olanda dəri o qədər gözəldir ki, yəni heç bir şeydən çəkinmədən o makyajı müraciət edirlər. Yeni il gecəsi hər kəs çox dəyişmək istəyirdi. Çünki hər kəs hansısa bir mərasimə, ziyafətə tələsirdi və həmin günü çox fərqli vizaj idi. Hətta elə olurdu ki, 3-4 bir rəfiqə eyni gələndə hər kəs ayrı-ayrı vizaj istəyirdi. Yəni, fərqi yox idi. Qabartılı, cazibəli görsəmək istəyirlər. Amma nəsə bir qeyri-adili istəyirlər. Amma vizaj bizdə adətən xanımlar yalnız deyək belə şənliyə hazırlaşanda dəyişmək istəyirlər. Amma adi gündə dəyişməklə də sevmir bizim xanımlar. Əziz mayqlar, dəbdən və tərzdən aslı olmayaraq çalışın, sizə yaraşanı geyinin. Unutmayın ki, dəb sizə şarımlı göstərəcəyi kimi zövqsüz də göstərə bilər.